bir aydır ki ana evden çıkıp 57 yaşında bir kadındı, Sümbül Hanım'dı. Bazara alışverişe mal satmaya gidip oğlunun yanına gelirmiş hem de. Kadının nevrotik bozuntusu var. Sağlam kadındır. Aile ne diyor hakkında? Tamam da, ben bu yaşımda ben yalan danışmak yaraşmıyor. Çok yakınızlar. Özlem Müslüm çok onun sözüne bakardı. 10 günden sonra bir de gördüm, ben zeng geldi ki ben Sevda yok. Neter yanı yoktu. Dedi ki, girdi bir şey, işten kaydı. Razində, Bakıxanovda biz yaşayanda həmən o Sabirabadlı qadın bizimlə bir yerdə yaşayırdı Bakıda. Tanıyıram həmən qadını. Adı Məhbuba. O bir neçə ay sonra gəldi. Dedi, Sormaz xanım, mən bu uşaqları tanıyıram, qızı da tanıyıram. Gəl bu uşaqların evinə yiyə dur. Uşaqların evi var. Qızın yoxdur, ev, öz uşaqları qalıb. Nənəm dedi ki, balam, mənə lazım dur. İkinci dəfə gələn nənəm dedi, mənim balam yoxdur, sən mənə ev də lazım dur. Nənəm yiyə durmadı. Atam ölməmişdən əvvəl, yəni evimizdə Ravan dolanırdı. Bir dənə o sözü yadında qaldı atanın. Dedi ki, pulların hamısını çəkə çevirirəm. Nəsə olar bizə, balalarımıza, mənə nəsə olar. Xahiş edirəm sənə, mən yaşayacamsə, sən eləyərsən bunu, mən balalarımı oxudarsan üçün də. O pullar uğurlanandan sonra da atam havalandı, tabi bilmədim qalan şeyi. Gördü yer birinizi. Bizim nesem başladı. Mehriban. Bir neçə ad deyəcəm sənə. Ayna. Natasha. Polina. Kimdir bunlar? Mikrofona. Bunlar mənim Türkmenistan'dan. O Polina dediğimiz onun yerinde yanında işləyirdim. Birinci onun yanına düşmüşəm. Ne işləyirdin yanında? Yanında afisant işləmişəm, qab yuyan işləmişəm, təmizləyici işləmişəm. Dəqiq. Halinanın yanına, bəli, dəqiq. Ayna kimdi? Aynada ora gəlib gedən bir qadın olubdu. Nə iş görürdü ayna? Heç. Elə gəlib gedən olubdu ora. Gəlib gedən? Mən tanımadan Polina'nı tanışırdılar onlar. Başa düşürəm. Amma ayna yadında qalıb 23 il keçib. Bəli, ayna yadında qalıb. Elə belə gəlib gedən adam yadında saxlaya bilməz. Gəlib gedib, ona gəlib gedib, çox gəlib gedibdi. Ona görə də sən... Nəyə gəlib gedirdi o restoran ayna? Polina'nın yanına gəlib gedirdi. Nəyə? Elə bir söz söhbətə, danışmağa, gəlirdi bir iki saatlığına, otururdu Polina ilə. Polina orada başçı idi də. Bəs digər xanım? Natasha'da. Natasha'da, Natasha'nı bir dəqiqə. Natasha'nı da orada tanımışam. Harada? Həmin o restoranda tanışım. Natasha, Polina, sən, bəli. Ayna. Nə işlə məşğul oldunuz, Mehriban? Nə işdən? Mən işimi bilirəm. Nə? Mənim işim qab yumaqdır, təmizləyici eləməkdir. Bir işlərə baxmışam. Polina nə iş görürdü? Polina başçılıq edir. Nəyə başçılıq edirdi? Stollara baxırdı. Kölə baxırdı, yeyib içməyi, kebabı, mətinə. Tək onlara baxırdı? Bəli, bəli. Uşağı Polina ilə apardın sən? Polina ilə getmişik biz, Polina ilə uşağı aparmamışıq. Dəqiq yadına salır. Bəli, dəqiq yadıma salıram. Ayna yadında da, amma Polina ilə aparmağın yadında deyil. Bəli, Polina ilə heç bir yerə uşağıma mən aparmamışam. Naburu Polina mənlə qoşalaşıb, Zahur müəllim, 40-lığa qədər gedibdi. Produktamızı mənim oğlumun internatdan götürməyimə səbəbkar... Qajar haradır? Haca? Qajar. Qajar? Qajar haradır? Qajar. Qajar ola bilir. Qajar, Qajar. Qajar. Kənd adıdır? Bilmirəm ki, sən bilərsən, Mehriban. Qajar. Xatırla. Bəlkə düzgün ad deyil. Qajar mən birinci səfər deyişdirəm. Yox, elə düzgün addır. Mehriban, sənə bir şəkil göstərəcəm. Neftdağ ola bilər. Qajar. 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 Mehriban, sənə bir şəkil göstərəcəm. Ekranlara gətirin şəkili, zəhmət olmasın.
Sən vermisən bu şəkili bizə? Yox. Bəs hardan tapmışam mən onu? Yox. Kim ola bilər? Palin, Natasha da ola bilər. Palina da ola bilər. Ya bilmirəm, ola bilər də qaynatam gildə də ola bilər. Qaynatam gildə də ola bilər. O Allah nəzərdir. Bəli. Ayda. Qızlardan hansıdır? Məlum, səndən çox xahiş edirəm. Ad ol. Aydındır. Uşaq kimdir qız? Uşaq mənim qızımdır, qucağımdakı olan. Adı nədir? Təzə, Oraz Gözəl. Oraz Gözəl. Bəli. Xalı da var burada. Sən uşaqları aparıb... O arxasında da duranda yoldaşımdır, arxasından əli ilə tutubdur ki, ayrıca çəkilsin şəkil. Mervan. Bəli. Sən uşaqların bilirsən kimin evində böyüyüb? Zahar müəllim, sənə qurban olum. Mən onları internatda bilirəm. Başına dönüm sənin. Sən onları internatda bilmirsən, Mehriban. Quranımıza and olsun. Mehriban, sən hər dəfə burada söylürsən ki, başımın hüceyrələri yanıb. Müəllim, Allahın 11-ci mikrayonda Quranıma and olsun. Sənin onlara verdiyin internat, neçə yaşlar vardı internata verəndə? İnternatda, bax, elə hal-hazırdakı şəkillər var, göstər, bunlar yox, o birisilər. Zahar müəllim, Quranımıza and olsun deyirəm. Bax, bu internatda çəkilən şəkildir. Bu şəkildə sənin qızının neçə yaşı var? Şəkildə 5-6 yaşı. 5-6 yaşı ola bilməz, çünki o internat 3 yaşına qədər saxlayırdı uşaqları. Amma müəllim, mən Allahımıza and olsun onları internetdən. Bax, bu uşağı orada şəkil çəkdirmişəm. Həmin əyətim içində ərazidə çəkdirmişəm. Oradan götürür. Bu uşaqlar burada 5 yaşlı uşaq oxşamırlar axı, az olar yaşları. Ola bilər də müəllim, mən deyirəm sənə qurban olum, zahar olun. Allah and olsun, mən oxuyub yazmaq bilmirəm, yaş bilmirəm. Bilmirəm, Allahımıza and olsun. Sən xəbərin var sənin uşaqların kimin evində böyüyür? Xəbərim yoxdur. Yox, yox, xəbərim yoxdur. Mən onları internatda, Quran and olsun, məni 11-ci mikrayondakı internatlarla bağlayın. Mən ora sunqalar aparmışam. Niyə hissənirsən? Ora nələr mən eləmişəm? Niyə hissənirsən? Burası niyə hissənirəm ki, deyirsiniz ki, başqa bir evdə olur. Bunlar başqa evdə ola bilməz. Olmuş olsa da, illərlə davam etdirilən münasibətləri var. Bəlkə də mən Bakıya gələndən sonra kimsə alıb hansısa evlərdə qalıbdırsa deyə bilmərəm. Siz internetin neçəyə İnternata mən olsa-olsa Bakıya gəlmədən yenə də mən tam düzgün gəlmirəm. Çox az getmişsin. Ən azından gedişinizlə gəlişinizlə vaxtı müəyyən eləmək orada Zahar bəy. Bəli, mən elə bil ki, Bakıya gəlmədən onları tapan gündən hər dəqiqə getmişəm. 6 ay mı getmişəm, 5 ay mı getmişəm. Ondan sonra da Bakıya qayıdıb gəlmişəm. Övladların internata veriləndə neçə dəfə getdin dallarınca? Getmişəm Zahar müəllim, həmişə də getmişəm, hər gün. Gündə, gündə yox, gün aşırı getmişəm. Quranımıza and olsun, bu sahadır. Türkmənistandan mən özüm bilirəm. Sənə uşaqları niyə vermədilər? Vermədilər, yox, vermək söhbəti deyil, mən almadım. Mənim yerim yox, şəraitim yox. Mən özüm götürmədim, Zahar müəllim. Yerləri xoş gördüm. Sən mənə niyə söyləmirsən ki, Ayna, Palina... Mən onlar lazımsız, mən uşağım axtarmağa gəlmişəm. Mən Palinadır, Natasha'dır, olsun... Nə işlə məşğul olurdular onlar? Onları mən... Zahar müəllim, onlarla mənim əlaqam deyəndə gəlirlər, oturublar, qab yuyan olmuşam, çay verən olmuşam onlara. Sənə bir deyə, onlar nə işlə məşğul olurdu? Bəli. Onlar nə işlə məşğul olurdular? Onlar oturublar, söz-söhbət ediblər Palina ilə, çıxıb gediblər. Taksilərinlə gəliblər, ürəklərimi sıxılır. Çıxıb gəlib, oturublar, çıxıb gediblər. Xanım, onda evlat uşaqları internetdə öz rəsmi səhətlərlə qoyubdur, yəqin ki. Biz bir araşdırma apardıq. Bəli. Həqiqətən də mənim eşitdiklərim məni dəhşətə gətirdi. Sənin övladlarının hansı bir ailədə böyüdükləri məni dəhşətə gətirdi. Dönüb qabağında, başına dönüm. Quranımıza and olsun deyirəm. Bax, balalarımı əlimlə bastırın. Mənə o aldığımız informasiyanı birə-bir söylüyün, Təranə, zəhmət olmasa. Mən oradakam, mənim balalarımı mən internatda gedib götürüb gəlmişəm. İstəsəl sizi, mənim indi bu saadı, bu verilişdən məni... Bakılı, Türkmənistandan 10 ildir tanıdığım Gülşan xanımla qoyub sizi tanışdıra bilərəm. Bura zəng edib, nömrə istəyibdir, buradakılar elə biliblər mənəm. Deyiblər, sən nəyə bizi alladırsan, mehribansan, deyib yox. İnstagrama qoyublar, nəyin ediblər? Hal-hazırda sənin bir dənə bir şeyi söyləyə bilərəm ki, iki qızının ikisini də bir ailə götürüb. Hayda. Bəli. Aydanı elə dedin ki, Mehriban...
Mən də şoka düşürəm. Zaten götürülməndə zar bəy. Gözlərindən münasibət. Söhbət götürülmədən getmir. Polina çox şeylər bilir. Və bizim ilkin araşdırmalarımıza görə... Mən bir şey deyə bilərəm. Mən bacıma neçə dəfələrlə dedim. Bilir, mən Polina mənim. Bu uşağı götürdüm, böyük oğlumu götürdüyümdən bu yana. İnternatdan gedib götürmələr. Köməklik mənə eləyənlər. Polina'nın haqqını mən yiyə bilmərəm. Allah var mənim başım üstündə. Polina mənə amma çox kömək edirdi. Ki, amma sən elə bir dəqiqə bundan qabaq söylüyorsan ki, Polina heç kim idi, onların mənim nə əlaqəm, onlar yox, mənim mən nə ünsiyyətim ola bilərdi. Natasha ilə aynanın dediyini. Mənim onlarla əlaqəm yox, Natasha Polina idi mənim böyüğüm. Niyə onlardan özünü uzaq tutursan ki, niyə əlaqəm yoxdur deyirsən ki, bəlkə yaxşı adamlardılar onlar. Gəlirlər, girirlər, salamlaşırıq, demir. Üzümü döndərim. Hansı kafe idi sizin işlədiyiniz kafe? Yadından çıxıbdı şəhər. Ad bilmirəm. Adı olmayıb var çox kafe. Adsız kafedə işləyirdi? Bəli, ad bir... Nə adla işləyirdi bəs ora? Sadəcə... Məsələn, yemək-işmək verirdi. Yemək-işmək, bəli. Qonaqlıq verirdi. Yo, yemək-işmək. Yemək-işmək. Nə iş görürdü orada? Sadəcə yemək-işmək. Sadəcə yemək-işmək. Yəni, milli xoyalar. Polina'nın oğlu ilə niyə münasibətləri kəsilib? Kimlə? Oğlu ilə, Polina'nın. Polina'nın oğlu mənim qucağımda öldü. Özünü asla öldürdü. Nəfəs verdim, ayılmadı. Nəyəsə, qızının nişanlısında bir söhbətləri var idi. Polina'nın bir oğlu yox idi ki? İki oğlu var, bəli. Bir dənə də qızı var. Oğlu indi bu saat hal-hazırda. Mənim bacım ora gedib də, mən məcbur eləmişəm bacıma. Bacım oranın evini tanıyır. Onun oğlu özünü asıb öldürəndə mənim qucağımda can verir. Başa düşürəm, Polina'nın o birisi oğlu niyə ondan danışmır? Onu da deyə bilmərəm. Mən o əlaqada, ucaq mən Bakıda olmuşam. Polina özü Türkmənistanda bu saat axtarışdadır, sənə xəbərim var? Yox, onu deyə bilmərəm. Qadın alverinə görə? Hə, onu deyə bilmərəm. Hə. Onu deyə bilmərəm, yalan deyərəm. Niyə deyə bilmirsən ki? Mən. Onları elə bir, heç onların xəbəri olmadı ki, mən üçün çıxdım, gəldim Bakıya. Mən sənətlərimi düzəltdim, üçün mən ayrı ev tutmuşdum, bir dənə sənətlərimi düzəltdim. Uşaqlara görə nə qədər pul alınmışdı? Alınmayıbdı uşaqlara görə pul. Zahar məlim, kimdirsə kişi kimi o söhbəti çıxardan, kişi kimi çıxsın üzə, desin ki, mən bu qadını tanıyıram, bu qadına, amma Allahlarından qorsun. Allahdan qorsunlar bir dənə. Mən balalarımı pula satmışamsa, Allah mənim bəlamı versin. Allah mən özüm balalarımı əlimi bastırır. Söhbət səndən getmir ümumiyyətlə, mən səni demədim ki. Mən ümumiyyətlə dedim. Birdən ola bilərsə, o söhbətdə çox dedikodu gedir, çox məni qınayırlar, qoy qınasınlar. Nə qədər məbləğdən söhbət gedirdi? Bəli. Nə qədər məbləğdən söhbət gedirdi? Bilmirəm, mən məbləb satıcı bilmirəm. Zahar müəllim, mən onları internetdə qoyub gəlmişəm. Quranımıza and olsun deyirəm. Amma Zahar bəy, internetdən götürülən uşaqlara bu söhbət biraz real deyil. Allah çalmazsın mənim indi bu sağlığı. Niyə Türkmənistana nə qədər qadınlar buradan pulundan satılırdılar? Mənim satdım. Körpələrin evindən uşağın götürülməsindən gedir Zahar bəy. Mənim satdıqlarından da mən heç bilmirəm neçəyə satıblar məni. Bak, görsən, çəkinmirəm. Deyirəm, məni üzr istəyirəm ifadəmə görə, çox üzr istəyirəm. Orada qadın qız qiyməti var. Başa düşdük. Məni qadın qiyməti kimi, sonra səhərsi üşə gəldilər, qız qiyməti ilə götürdülər pulu. Onda ikinci pulu yaylıqda qaynatam gedib, haradansa gətirib verəndə mənim xəbərim oldu ki, bu nədir? Yoldaşım dedi ki, bəs sənin pasportun. Amma siz buradan azar başından gedəndə bilirdiniz, adımınız nə idi? Bəli. Yox, o bacısı ilə gedirdi, dediyinə görə. Necə məlum? O deyir ki, yəqin ki, bilirdin də başına nələr gələcək, yox, onu bizə danışırdı. Yox, bilməmişəm. Onu bizə danışırdı. Mən bacımın dalıcan getdiyimdə bir oda düşmüşəm, vəssalam. Bacımın yanına çatmadan üşə mən... Araşdırmalarımız, bəzi araşdırmalarımız, təxminən bir 15-20%-lik araşdırmamız olub. Olsun məlum, mən heç çəkinmirəm. Bu şəkilləri də biz əldə elədik. Heç qorxmuram. Və bir çox şeyləri də əldə elədik. Sadəcə olaraq, bir məlumata görə sənin iki qızının ikisini də erməni ailəsi götürüb övladlığa. Al-hazırda qızlarından biri Moskvadadır. Biri Saşqabaddadır. Yəni bu bizim... Bir ailə götürürsə Zahar müəllim, üzr istəyirəm, sözümüzü kəsdim. Ailə qruplarda. Bəlkə ailə qruplar, hərəsi bir yerə gedib. Amma bizim aldığımız ilkin məlumatlardır. Bu 20% araşdırmamızdır. 20%-lıq bir araşdırmamızdır. Amma dəqiqliyini bizə bir neçə günlə təxminən deyəcəklər. Konkret olaraq, hansı erməni ailəsi olubdur?
dəqiq erməni ailəsidir mi? Bəlkə köçmən erməni ailələrindəndir. Bəlkə indi ata ermənidir, ana yox. Ola bilər də qarışıq. Hər bir halda zarur. Hər bir halda ola bilər. Amma aldığımız bu informasiyaya görə, yenə deyirəm, bu bizim aldığımız informasiyadır. Amma dəqiqləşir. Dəqiq kimlərin yanında böyüdüyünü bizə söyləyəcəklər. Amma çox xahiş eləyirəm, kimsə mənim haqqımda danışırsa Allaha üzünü çevirsin, elə danışsın. Çox xahiş eləyirəm. Hər kəs... Sən niyə bu dəqiqə, bu saat sənə maraqlı olan qızlarını talih edirmi? Həqiqətən əmək maraqlı bir şeydir. Yox, bilirəm. Bilirsiniz, Mehribə xanım, siz özünüzü daha yaxşı tanırsınız. Biz sizi tanıya bilmərik. Əxlaqınızı, davranışınızı, qadın kimi ləyəqətinizi özünüz yaxşı bilirsiniz. Söhbət burada evlatlardan gedirsə, evlatların mövzə daha çox sünni verir, Zahar bəy. Yox, siz deyirsiniz ki, yenə xəbərlər gələcəksə, xəbərlər gəlirsə, bilirəm, gəlsin nə xəbərlər gəlsə, mən hazıram. Hansı bir xəbər gəlirsə, mən hazıram xəbərlərimdən. Mən hazıram. Bizim hal-hazırda əlaqə saxladığımız adamların sizin haqqınızda hər hansı bir pis ifadə səsləndirmək üçün heç bir marağı yoxdur. Yəni, səndə heç bir marağı yoxdur ki, adamın ki, sənin haqqında pis danışsın və yaxud da yaxşı danışsın. Səni tanımır. Övladlarını belə tanımır. Sadəcə olaraq, bizim xahişimizə əsasən bu işləri görür və sonuna qədər də görəcək. Araşdırır. Sağ olsun, Allah kömək olsun. Yəni, bizə sadəcə olaraq informasiyaları ötürür. Bizə sadəcə olaraq informasiyaları ötürür ki, bu olub, bu olub, bunlar var, bu var. Nə yaxşı kəndə gedib də məni üç uşaqla gecəyən yarısı döyənlərin gedib qapılarına, onu da bir araşdırsın. Bizə o maraqlı deyil. O bizə maraqlı deyil, axay Mehriban xanım. Kəndinə qədər gedibdir, baldızınla görüşübdür. Bəli, bu şəkili bizə baldızın göndərib. Hansı şəkili? Bu şəkili. Bu şəkili? Bəli. Onlar, onlar. Bəli. Yəni, biz bu şəkili kəndimə gedərdi deyirsən, bu şəkili haradan çıxa bilərdi? Aşqabadda hər yerdə bu divarlara vurulmayıb ki, bu şəkil? Yox. Kəndinizdə olacaq, baldızının evində olacaq da, elə deyil. Baldızımın evi həmin o mənim dediyim yerdə, kənddə deyil, o ərdədir, başqa bir yer kənddədir. Demək ki, adam gedib də hər yerə gedibdir. Kəndə gedib, ərə getdiyini öyrənib, başqa bir yerə gedib, ardınca gedib, hamısının dalınca gedib. Baldızın gedib. Baldızın gilə gedib bizim adam. Hə, sizin, hə. Başa düşdüm. Mehribə xanım, bu şəkil ortadasa, deməli, çox şeydən məlumat var. Problemi yoxdur. Siz öncədən biz söylədik, sizin davranışınız, həyat təcrübəniz, həyatda başınıza gələn oyunlar, işlər qalsın kənarda. Söhbət o iki uşağın taliyyəndən gedir. Aydın da, biz davam eləyəcəyik. Birazdan daha başqa bir məqam var. Ona aydınlıq gətirəcəyik. Və Pərviz, birazdan bir görüntü göstərəcəm sənə. Bir video görüntü. Əslində, mən özüm dəhşətə gəldim. Niyə dəhşətə gəldim, bunu söyləyəcəm birazdan. Çünki həqiqətən də böyük bir rəzalətdir. Həqiqətən də böyük bir faciədir. Həqiqətən də böyük bir faciədir ki, insan... Sadəcə olaraq, mən bu haqda danışmaq istəmirəm. Danışdıqca özümdə əsəbləşirəm. Və əsəbləşdikcə də təzikimi oynur yerindən. Mən də fikirləşirəm, mən də insanam yəni. İnsanam, hamımız insanam. Yəni, bir şeylərə görə bu proqramı yürüdürüksə, bu o demək deyil ki, hər kəs bura gələndə nəyisə buradan yuxarı danışmalıdır və bilməlidir ki, elə biləcək ki, örtüldü, bağlandı. Biz burada bir otağın içərisindəyik. Bu kameralar hamısı bütün dünyaya göstərir bizi. Danışdığınız zaman həqiqətləri danışın. Siz, Sümbül xanım getdiyi zaman deyirsiniz, üstündə buralarında 1000 manat pul vardı. Amma biz bazara gedirik, adam 3 manatlıq yerin pulunu belə ödəyə bilmirdi. Yerə tökülmüş qabqacaqları, oradan su qablarını falanlarını yığıb oradan 2 manata, 3 manata, kiminsə köhnəlmiş göyərtiləri, meyvələri varsa yığırdı və satırdı. Danışanda biraz, siz heç özünüz o bazarda olmuşsunuz? Bax, Sümbül xanımın getdiyi bazarda olmuşsunuz mu? Bir dəfə, qısa aradan sonra buradayıq.
Pərviz və Bəhruzun taleyi bizi Sabirabada gətirib çıxartdı. Qardaşların ana qohumları ilə üzbəüz görüşmə zərurətini hiss etdi. Çünki elə suallarımız var ki, onlar hələ də cavabsızdır. Qız qad mənə yapışdı ki, mövsümü sən istifiyyilə barışdır. Mənə də mövsümün sözü oldu ki, solmaz qala, gəl sən mənə üz vurma. Mənim anam mənə yaxşı ana olsaydı, məni internet atırıb, gərək yeməlməzdi. Deyərəm, 8 ay heç çəkmədi. Mövsümün dayısının oğlu Əkbər. Əkbər getdi qaldı onlarda, gecə durar ayağa, bu pulu götürər gedər. Ondan sonra elə bunlarda başladı söz atmağa. Hay bir gün, hay iki gün, hay beş gün, hay beş ay. Bunlar safsim pərdən ortadan götdülər. Çox maraqlıdır ki, Türkmənistanda gedən araşdırmada, Mehriban, mən hər şeyi başa düşüb düşürdüm, yəni hər şeyi qəbul edirdim, anlayırdım. Amma bir gəlib o yerə dayananda ki, məhz bu uşaqların ehtimal var ki, 80% ehtimal var ki, bir erməni götürüb saxlayıb bu uşaqları, övladlığa götürübdür. Həqiqətən şok oldum. Və mənə deyəndə ki, bilmirəm nə dərəcə, sən bunu təkzib edirsən, amma mənə deyəndə ki, Polina ilə sən vermisən o uşağı, o ailəyə. Onda ümumiyyətlə şok oldum. Yəni ki, övladlığa götürmə ola bilər, gəlir uşaq evinə, baxır, uşaqdır, xoşuna gəlir, ürəyinə yatır, hansı millət olur olsun gəlir. Əgər verilibsə, təhvil verilibsə, imtina olunubsa, imtina ərizən də var sənin. Zahar müəllim, mən yazmamışam. Mən bura Bakıya gəldiyimə görə qol çəkmişəm. Mən burada dedim. Bəli, qol çəkmişəm. Bir imtina ərizəsi yazılıb orada ki, mən bu övladları istəmirəm. İmtina yazmaq olmayıbdı. Məndə sadəcə qol çəkmək ki, tamam. Bakıya qayıdım, anladım. Gəlim, uşaqlarımı götürüm. Anladım. Yəni bilmədiyim bir kağıza çəkdiyin imza. Onun arxasında yazılmayıb, elə içinə yazılıb ki, övladlarından imtina etdi. Mən yazmamışam, mənim yazı oxum yoxdur, qurban olmuşsa. Amma çəkdiyin imza. Bəli, siz mənə dediniz ki, iki dənə sənin imzan evladından uzaqlaşdırıb sən. Ay, sağ ol. Yəni, sənin başın o qədər mi qarışmışdı ki, sən nəyə və niyə bu kağıza qol çəkirəm sözünü soruşmadın o adamlardan? Zahur müəllim, mən internetdə çəkib vermişəm, müdiriyyətə vermişəm ki, gəlin Mehriban xanım, siz, Mehriban xanım, Bakıya gəlin. Mehriban xanım, iki imzanız oldu, iki ərizə qol çəkdiniz. O ərizədən sonra siz o körpələr evinə getdiniz mi? Mən Bakıya qayıtdım, həmin günü sizə Bakıya gəldiniz, Bakıdan sonra qayıtdınız mı? Mən bugünə qədər bu programda, artıq 10 il olur, bu programda kim gəlir övladlarından imtina eləmiş insanlar, hansılar ki, ən birinci dedikləri oldu ki, mənim savadsızlığımdan nəyə qol çəkdirdilər, bilmirəm. Qol çəkdirmədilər, mən dedim qol çəkim. Mənə dedi, özün yaz ərzəni. Nə yaz dedilər? Yaz ki, özüm gedirəm Azərbaycana, bir aya, iki aya, üç aya, dörd aya özüm gələcəm, tarixini qoy. Mən dedim, yaza bilmirəm, mən bu axşam çıxmalıyam. Mənim axırıncı vaxtım var, toçqam var. Məni konsulus göndərir. Mən də qayıtdım, gəldim. Onu dedi, sən Azərbaycana gələndə sənə məhz deportasiya kağızı verilmiş. Bəli, amma mən deportasiya olduğunu bilmirəm. Sənə sənət verilməmişdi. Oldu, sənə deportasiya kağızı verilmişdi. Sən əgər, geri qayıtmağını adama normalda yəni, nə verirlər? Yəni planlaşdırdınsa? Bəli, adama normalda nə verirlər? Pasport düzəlir, pasportu gəlir, kökündən dəyişdirilir, düzəldilir, təhvil verilir ki, adam giriş-çıxış eləyə bilsin, çünki orada övladları da var eyni zamanda. Amma sənə gələn kağız bir dəfəlik kağız idi. Ölkəni tərk etmə haqqında onu kağız. Onu mən oxutdurmamışam, bilməmişəm. Mənə deyiblər ki, Azərbaycanın Türkmənistandan çıxasınız. Siz ölkəyə gələn sonra zaten qayıtdım mən parom ayağına. Parom ayağına qayıdandan sonra mən bilmişəm ki, mən deportasiya olmuşam. Mən deportasiya olmuşam. Məni yola həmin bu uşaqla, bu oğlumla. Mehriban. Aeroport yoluna. 17 yaşında Azərbaycandan bilet alıb, aldırıb, alınıb uça bilirsən. Türkmənistana heç vaxt tanımadığın bir ölkəyə uça bilirsən. Ailə həyatı qurursan. Ailə həyatında böyük mücadilələr aparırsan. Kənd həyatını sevmirsən. Bacın qaynına təklif eləyəndə etiraz eləyə bilirsən. Daha sonra gəlirsən şəhərə, özünə kafedə iş tapırsan, iş deyirsən.
Bütün bunların hamısını bacarırsan ama övladlarınla bacarmırsan. Yani sana ziyan vuran her şeyi bilirsen. Sana doğma olan, senin olan şeylerin gelmesini bilirsin. Zahar mənim, mən elə bir vəziyyətdə, bir elə bir evdə qalıram ki, mənim bu uşaqlarımı götürüb özümlə bədbaxt eləməyə haqqım yoxdur. Sən Türkmenistanın içərisində dəyişildin, tamam. Məsələn, bu mehribanla bu mehribanın arasında görməli də fərq var. Bəli. Heç aralarında neçə il fərq olar burada? Böyük fərq yoxdur, çünki uşaq orada da balacadır, burada da balacadır. Yox, o böyükdür. Böyük o, yanıma gətirdiyim də o. Başa düşdüm, amma bu şəkillə bu şəkillin arasında 20 il fərq yoxdur ki. Uşaqların deyirsən? Yox, ümumiyyətlə, şəkillin arasında. Çəkilmə vaxtı ilə, çəkilmə vaxtı ilə. 2-3 il fərq olar da, maksimum 2 il fərq olar da. 2 ilin içərisində bu dərəcədə sən dəyişilirsən. O mehriban çönür olur, bu mehriban. Bakıdan mən kətdən kətə getməmişəm ki, mən Bakıda belə normal getmişdim. Aydındır, mən demirəm hansı normaldır, hansı anormaldır, əsla. Zar mən bunu bu saat burada müzakirə mövzusu deyil. Sadəcə olaraq sənin həyata baxışının, dəyişilməyinin, sənin başqa bir ruhda olmağının, yəni belə ayağı üstə dayana bilməyiniz ortaya qoyuram. Ki, yəni, bunu bəyənmədin, buradan çıxdın, oldun belə bir mehriban və ayağının üstündə dayandın da. Bunu bəyənmədim deyəndə, imkan vermədilər o bəyənməli, o başıma bağladığımı ömür ölənə qədər evlatlarımla bir yerdə yaşayım. Ərim öləndən sonra mənim qaynatam gecə saat 3-də 3 dənə uşaqla məni döydü, yola saldı, yoluşum mənə aldı yanına. Bir xəbərimiz də var. Bir gecəsi ilə. Bir xəbərimiz də var. Sadəcə olaraq o erməni ailəsində böyüməsi uşaqların, İndi bu məsələnin, deyirəm, 75-80% faktdır ki, 75-80% bu böyük bir faiz dərəcəsidir. Ki, övladların bir erməni ailəsini, indi bilmirəm, orada atam erməni olub, qadınm erməni olub, yəni kim erməni olub bilmirəm orada. Amma belə bir informasiya var. Tam dəqiqləşdiririk ki, 100% olandan sonra biz burada söyləyəcəyik. Amma qızlarının birinin Moskvada, birinin Aşqabadda olduğu milyard faiz bu milyard faizdir. Milyard faiz. Qısaca mən Hüseyin bəyə dəvət eləmək istəyirəm studiyamıza. Biz davam eləyəcəyik. Sümbül xanımla davam eləyəcəyik. Sümbül xanım yoxdur. Müəmmalı şəkildə itib. Xoş gəldiniz hocam. Əyləşin zəhmət olmasa. Xoş gəlmişsiniz. Dekabr ayının 24-dündən sonra onu bir dəfə bazarda görüblər. Və birazdan indi biz daha ətraflı sujetimizi təqdim eləyəcəyik burada. Ki o araşdırma sujetimizi. Hansı ki deyirdiniz ki Sümbül xanımın belə-belə problemləri ol və iki oğlu var da Sümbül xanım, bir siz. Üç oğlu var. Biz o gün canlı bağlantıda olduğumuz oğlu hansı oğludur? O Vüqardı. O Vüqardı. Aydındır. Sümbül xanımın yanında iki nəfərin olduğu deyilir. Akif adlı bir şəxs, tanıyırsınız? Kimdir Akif? Mikrofon var orada. Mirvan, bir də mikrofon ver zəhmət olmasa. Lamiyə ilə Akif kimdilər? Axşamın seyir, Akif anam elə bir 20 də ailəsindən boşanıb, 20 də ailəsindən boşanıb. Onun elə bir... Yəni, qeyri-rəsmi həyat yoldaşıdır ananızın? Hələ, yəni ki, çaxı... 10 ildir ki, ananızın yanındadır, münasibətləri bu. Həl. Lamiyyə kimdir? Lamiyyə, mən görməmişəm, tanımıram. Lamiyyə tanımışsın. Adını eşitmişim, amma görməmişim. Adını necə eşitmişsən? Kim eşitmişsən? Mamamdan eşitmişim. Lamiyyə adlı padruqam var. Deyirdi, Lamiyyə adlı padruqam var. Hə, şəhə. Aydındır. Amma necə padruqa idi ki, necə rəfiqə idi ki, adam ananız itəndən sonra gəldi qapınıza, dirəndi və 50 manatını istədi sizdən? Zahar bəy, mən 2015-dən... Və demişdi ki, 50 matımı verim, parçalayaram yoxsa? Üzr istəyirəm, 2015-dən mənə mən Bakıda yaşayıram, ondan xəbərim yoxdur, məlumatım yoxdur. Tamam. 500 dolurdu, 600 dolurdu, 300 dolurdu, 1000 dolurdu. Baxırdım, bir də gördüm, akşam tərəfinə düşürdü, haradansa gözü yaxsa fırlangıları yığıb seçib, qorxu satırdı. $500, $600, $300, $1000. Kiçik məbləğlər deyil, 500, 600, 1000. Çox ciddi məbləğ, Zahar bəy, bazar üçün. Kiçik bazar üçün. Zahar bəy, danışa bilərəm mən? Danışacaqsan, amma bircə dəqiqə mən bura bir körpəmi dəvət eləmək istəyirəm. O körpəni ki, o körpənin bizim köməyimizə ehtiyacı var. O körpənin ki, sənin köməyinə ehtiyacı var.
Səni bura ona görə dəvət elədim. Ona görə dəvət elədim ki, o balamızı sənə təhvil verək. Həqiqətən, biz bilirsiniz, mən körpələri görəndə bağrım parça-parça olur. İlla da onların, bax belə, çarəsiz bir durumda olduğunu görəndə, dilsiz, ağızsız körpələrin, adamın ürəyi parçalar ki, ilahi, ya Rəbbim, yenə də sənin məsləhətinə şükür. Amma bir dedik, baxasan da, baxasan. Hoş. Bir gözünü əməliyyat elətdirdik biz. Gözlərini xəllə kimi əməliyyat elədi. Söz verdim, sənsiz söz verdim. Bilmirəm nə dərəcədə düz elədim, doğru mu etdim, yanlış mı etdim, sen, bilmirəm ki. Bax, bu onun göz əməliyyatı idi. Serebral palsi olduğuna görə biz onu narkoz vasitəsi ilə əməliyyat olundu. Normalda o dayanmırdı yerdə, bilirsiniz. Xəllə kimi təşəkkürümü bildirirəm. Çox sağ olsun, var olsun ki, bax, bu balamızın gözlərini əməliyyat etdi. O da o qədər gözəl gözləri var ki, Əkbər müəllim, o gözləri bir görsəniz, ona bax, ya Rəbbim. Özdə bir qəhrəman oğludur o, qəhrəman oğludur. Hal-hazırda atası da oradadır, ön cəbhədədir, sərhəddədir, səngərdədir. Gəlin stüdyamıza, gəlin anam. Onu ona ver. Ana, bir sualım olacaq. Bu balacanın atası, anası bir-birinə qohumdurmu? Ən nəvəsidirlər. Odur ki, Zahir bəy, biz ilk öncə onu müayinə eləməliyik və əsaslı müayinə eləməliyik. Genetik bir problem varmı, yoxmu? Hər hansı bir irsi xəstəliyin olub-olmadığını istisna eləməliyik. Sən nə şəkərsən belə? Onu baxa bilərəm mən? Buyurun. Etibar edirsiniz mənə? Buyurun. Zahir bəy, balcanın adı nədir? Kəmal. Kəmalın yerimə motor problemindən ziyadə əqli inkişafında problem var. Ona görə yerimiş. Görsün, ayaqlarını hərəkət elətdirir. Ayağında tonus var hə? Yoxdur. Yoxdur bu uşağın tonus problemi. Sadəcə olaraq yerimədiyi üçün zəifdir. Və? Müayinə eləyəcəyik, irsi patologiyası yoxdursa, bizə müayinə üçün biraz zaman lazımdır. Çünki bəzi laborator analizləri eləyəcəyik, irsi problemi yoxdursa, oturursa yeriyəcəkdir. Oturdu amma? Oturdu. Yeriyəcək demək? Var ümid. Nə qədər var ümid? 50%. Bu, böyük faizdir. Az deyil, çox ciddi faizdir, Zahir bəy. Çox ciddi faizdir. Amma əqli zəhli ilə var. Bəli. Əqli inkişafı ləngidiyi üçün yerimiz. Neçə yaş var uşağın? 1 yaş 8 ay. Amma belə baxanda boy normaldır, ha? 1 yaş 8 ay. Hə, boy yaxşıdır. Yəni, çox belə tərəddüdlü yanaşdın, nəsə, sən heç çox belə yanaşmamısın. Çünki bilmirəm. Qohumdular. Ən qorxduğum şeydir. Bilirsiniz də, biz sizinlə müharibə aparırıq bu qohum evliliyi ilə. Hələ ki, biz uduzuruq. Qohum evlilikləri bizə elə xəstəliklər ortalığa çıxarır ki, biz onların öhdəsindən gələ bilmirik. Amma hər halda müayinə eləyib genetik problemi olub-olmadığını müəyyən edəndən sonra daha etibarlı cavab verə bilərik. Aydındır. Onda inşallah Allaha ümidlərimizi Allahdan kəsməyək. Mən nədənsə inanıram ki, bu uşaq addımlayacaq. Bilmirəm ki, yəni inanıram.
zaman çok zaman lazım değil. 3-4 aydan sonra görer. Yerdəcəksən inşallah. Yani 3-4 aydan sonra nəticəmizi görəcəyik. Psixologlarda məncə bilirsiniz də biz o müəyyən bir kesit dövrləri var. Uşaq inkişaf getdisə biz onun nəticəsini 3-4 aydan sonra görürük. Sən bacaracaqsan sen. Son nəticəni gözləməyə ehtiyac. Sən elə adamları ayağa durğuzub yeritmisən ki sen. Sən bunu bacaracaqsan. Allah biz birlikdə bacararıq. Bəli, İnşallah. Çünki sənə mən o qədər güvənirəm ki, bu serebral uşaqlarımızın demək olar ki 99%-ını hər zaman yönləndirirəm üzərinə və sən mənə onları elə formada qaytarırsan ki, mən şok oluram. Həqiqətən də minnətdaram sənə. Zaman biz bütün gücümüzü bütün komandayla bacaracaqsan. Ömür komandasını yıxacaq Kamalın üzərinə. İnşallah bax Gülnara xan da baxır bizə. Söz vermirsən. Bax Gülnara xan da baxır bizə. Sən o uşağı sağaldıb, durğuzub burada yeritdirəcəksən mütləq şəkildə. Mütləq şəkildə. Allahın izni ilə təbii ki. Ən böyük Allahdır. Biz heç vaxt özümüzdən belə böyük danışmayaq. Ən böyük Allahdır. Allaha qurban olum. Arzulamda Allaha bildirik. Hə, Allahdan arzulayıram ki tez yerisin inşallah. Allah köməyiniz olsun. Çox sağ olun. Sağ olun. Təşəkkür eləməyə ehtiyacı yoxdur. Qısa bir fasiləmiz var. Bu fasilədən sonra həmən bərabər olacağıq burada. Əslində biz həmin ailə ilə, Mehriban, həmin ailə ilə əlaqə saxlamağa çalışmışıq. Sənin qızlarını götürən ailədən söhbət gedir. Qısa fasilədən sonra buradayıq. Nə olurdu birazdan, Mehriban, kaş ki biraz da sənin dözümün, səbrin olardı. Kaş ki səndə bir balaca təpərin olardı. Kaş ki verməzdin o qızları. Kaş ki qoymazdın orada qalsınlar. Bir də Zahir bəy, Mehriban xanıma nə mani olur ki, uşaqları bura gətirməyə? Mehriban xanıma çox şeylər mani olub. İndi biz qoyuruq, danışırıq Mehriban xanımla. Amma Mehriban xanım gətirməyib elə başından gətirməyib. Ata yox, atalıq yanında böyüdü, başı soyuq böyüdü, ananın diqqətsizliyində böyüdü. Başını götürdü Azərbaycandan, qaçdı, bacısının yanına getmək istədi, getdi bir nanəciblərin əlinə düşdü, beyin pozuldu, həyat pozuldu, tarmar oldu tamam. Amma bir şey də yəni, var. Oldu da, yəni ki, yox, biz bu insana belə dedikcə... Ən azından Mehriban xanım atasızlığı yaşamışdısa, öz övladlarına onu yaşatmamalıydı. Həyat yoldaşı narkoman oldu, öldü, özünü astı, öldürdü. Yəni, faciələr yaşadı da bu adam, başa düşürsünüz. Bilirsiniz, Əkbər müəllim, bizim üçün kənardan bəlkə hadisəyə baxmaq çox asandır. Amma o hadisənin içində, o hadisələri yaşayanda insan bəzən çıxılmaz vəziyyətdə qalır. Aydındır, bir balaca Mehriban xanım özünə gəlsin. Sümbü xanım, ekranlara gətirin, şəkilini zəhmət olmasa. Tamam, sakitləşin. Yəni, yaman yana düşdüm. Özünü toparla, Mehriban, özünü toparla. Su gətirin, zəhmət olmasa. Su gətirin. Keç. Al bir qurtum iç, Mehriban, al bir qurtum iç, özünə gəl. Ona ən pis təsir eləyən bəlkə də o ailəyə verilməsi, məhz o ailəyə, hə, o ailəyə verilməsi oldu erməni ailəsinə. Biz bunu da dəqiqləşdirəcəyik yenə də. Allah eləsin ki, belə olmuş olmasın. Amma gələn bütün informasiyaları mən burada səsləndirirəm. Hər şeyi mən burada səsləndirirəm, bilirsən. Və bugün bir görüşümüz olacaq burada. Bugün burada bir görüş olacaq. Bu arada Sümbül xanım ekranlara gətirin zəhmət olmasa. Böyük bir məsafə keçdi aradan. Çox böyük məsafə. Ağlımızı gətirməyəcək qədər bir məsafə və heç kimin ağına gəlməzdi ki, bu görüş məhz burada, bizim nəsənin studiyasında baş verə bilər. Amma burada biz çox şeylər gördük, deyil mi, Əkbər bəy? Deyil mi? Bəli, 10 il. Könül xanım, nə amma sakit oturmuşsunuz belə? Çox təsirləndim, mənə Mehriban xanımın taliyi. Mən də çox təsirləndim, Mehriban xanım taliyi, məni də təsirləndirdi. Bilirsiniz, Zaur, çox bənzətmə etmək istəmirəm, amma... Əlğüm uyuşdu, bu nə idi? Elementar bir heyvanın altına yumurtanı düzürsən, onun əlğüm... Buradan bura deyirəm, əlğüm uyuşdu, demir ki, nə oldu sənə, hələ keçməsin. Düzəlir də, bilirəm.
yumurtanı qorumaq üçün çırpınır, o yumurtaları qoruyur da. Deyib ki, bir sərçə. Mən biraz adını çəkmədim də. Bir sərçə düşür palçığın içərisinə. Palçığın içərisində çabalayır Faiq. Çabalayır, çabalayır, çabalayır ki, o palçıqdan çıxsın. Amma o sərçənin ağlına gəlmir ki, o palçıqdan çıxmaq istədiyi anda ağacın arxasında bir pişik onun palçıqdan çıxmaq istəyini gözləyir. Çıxmağını gözləyir. Və çıxan kimi həmən hap deyə götürür onu orada yiyir. Adam elə başa düşür ki, palçıqdan təmizləndisə bitdi. Amma düşünmür ki, ağacın arxasında onu yeməyə hər zaman hazır olan bir pişik də var. Martlayan, gözləyən, marğa yatan bir pişik var, yiyəcək. Amma Mehriban xanım əgər onları dərk etsəydi, heç bəlkə də o addımı atıb öz başına Türkmənistana da yol almazdı. Öz başına bacısının yanına. Yiyəsizlik, böyük sahibi olmadı. Saqqal ağbıçayı olmuyor, atasızlıq, böyüksüzlük. Bu qadının bu addımı atmağa vadar etmişdi. Amma gəlin həm də etiraf eləyək ki, nə qədər yiyəsiz, atasız, anasız böyüyüb bugün ayaq üstə dayanan... Nümunə deyil Zahar bəy. Ayaq üstə dayanan... Nümunə deyil zaten. Təbii ki, nümunə deyil. Ayaq üstə dayanan və ailə sahibi olan, onu belə necə lazımdır qoruyan insanlar tanıyırıq biz, Əkbər Məlim. Bəli, bu evdə gördük Zahar bəy onları biz. O uşaq evində böyüyən uşaqlar var. İndi evli, eşikli, ailəli, uşaqlı, vətəni xidmətində... Zahar Məlim, 5 parmağımızın 5-i də eyni deyil. Qadın isterik şəxsiyyət tipidir. Qadın isterikdir, qadın emosionaldır. Bir adam düşür quyunun dibinə əlini uzadırsan ona ki, ver əlini. O tıq-tıq xanıma baxmışıq da hamısın. Bəli, bəli. Ha əlini sıçan bəy uzadır, deyir ki, vermirəm əlimi. Amma ona uzadan olmadı da Zahar müəllim. Məsələyə bir tərəflə baxmayaq, ona uzadan olmadı. Onun gəncliyi dönəmində zətən ov kimi onu ortaya attılar. Mən, Könül xanım, mən bəzi şeylərə razılaşmıram. Ola bilməz ki, o qadının Allah Tanrı hər zaman elə bütün problemə etsin. O xanım 10 gün xoş gün olmuyor, 2-3 ay xoş gün olmuyor. O xoş günü dəyərləndirməliydi. Sizi də seçmişik də, maşallah olsun. Yəni, deyə, Könül xanım, maşallah olsun. Və Sümbül xanımla bağlı görüntülərimiz ekranlara gəlsin, görüntüsü ekranlara gəlsin. Dekabrın 24-dən, 25-dən yoxdur Sümbül xanım. Sümbül xanım Gədəbəyə getdiyini söylüyüb ki, o Gədəbəyə gedir, bazara gedir. Təranə xanım buradan ta Gədəbəyə qədər getdi. Gəncədə oldu, Gədəbəydə oldu, o bazarda oldu. Nələrin şahidi oldu? Birazdan Təranə xanım əgər imkan olsa studiyamıza gələ bilsə və ya səsinizdən oradan danışmaq istəsəniz, mənim də verəcəyim suallar var. Kameralarımız gələ bilər rejissor otağına və oradan da danışa bilərik Təranə sizinlə. Pərviz, bura bir insan gəlib, dəvət eləmək istəyirəm studiyamıza və uzun illərdən sonra onlar burada görüşəcəklər. Çox qəribə bir tali. Qəribə bir tali, həqiqətən də çox qəribə bir tali. Keçmə-keçdi bir tali. Ölüm-itimli bir tali. Faciəli bir tali. Amma nəhayət ki, böyük bir məsafədən sonra bir görüş olmalıdır burada. Biz hamımız bunu gözləyirik. Bir neçə dəqiqədən sonra bu olacaq. Amma hal-hazırda başqa bir insan gələcək studiyamıza. Pərviz. Qarşıla. Öz doğma nənəsidir. Bax, əsl istək budur. Bura bir nənə də gəlmişdi o gün. Nə o tərpəndi, nə bu tərpəndi. Xatırlayırsınız. Oy boşluğum. Oy. Oy.
Əyləşin, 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 əyləşin. Anam, siz oradan əyləşin. Sən oradan otur. Siz əyləşin, bir balaca özünüzə gəlin. Faiq döyüş yoldaşını, Xalidə xalası qızlarını gözləyir. Kimdən cavab gələcək, kimin üzü güləcək? Eləyirik, bizimlə sənə baxırsınız. 19 ildən biraz da çox deyərdim ki, görüş olmalıdır. Burada olacaq. Sadəcə olaraq biraz səbr eləyin. Və bizim Cəmilə ana gəldi. 23 il bundan öncə Sevda adlı qızı 3 balasından ayrılır və yoxa çıxır. Müəmmalı şəkildə. Araşdırmalarımız çox şey söylür bizə. Amma Sevdanın harda olması çox qəribədir. Və bir oğulu bir ana aparıb kimsəsizlər qəbristanlığında bastırır. Yiyəsizlər qəbristanlığında bastırır. Fakt. Özü dedi ana. Ana özü etiraf elədi ki, mən oğlumu kimsəsizlər qəbristanlığında apardım, bastırdım dedi. Atası vərəm olur, həbs olunur, vərəmə düşür, ağır xəstəlik keçirir, ananın çalışdığı yerə gəlir, dizlərində belə qalır yerdə və bax, beləcə aparılır kimsəsizlər qəbristanlığında 3 övladı ola ola, qardaşı, anası ola ola kimsəsizlər qəbristanlığında dəfn olunur. Ay. Görüşümüzsə bugün alınacaq. Böyük görüşdür. Mən belə görüşlərə çox böyük önəm verirəm. Birazdan Tərana xanımla canlı bağlantı eləyəcəyik buradan. Tərana, eşidirsən məni? Bəli, Zahir bəy, eşidirəm. Tərana, siz Sümbül xanımın axtarışı ilə bağlı Gəncədə olduğunuzda nələri şahid oldunuz? Mənə sadəcə olaraq bunu deyin. Zahir bəy, əvvəl onu qeyd edeyim ki, ilk itkindir ki, mən onun haqqında bu qədər təzadlı fikirlər işitdim. Yəni, bir-birinə zid fikirlər. Düzü biz onun axtarışı ilə bağlı Gəncədə, sonra Gədəbəydə olduq və getməmişdən öncə bəzi məlumatları topladıq və bu məlumatlarda bizə bildirilir ki, daha çox yəni, bu fikirlə səslənirdi ki, bu xanım illərlə alverlə məşğul olan bir iş qadınıdır. Daim üzərində böyük məbləğdə pul gəzdirən, yəni borc verən, yəni kimlərin sonra böyük külli miqdara borcları olan, yəni belə bir qadın olubdur. Mən getdim Gəncəyə, onun ailəsində də oldum və təbii ki, ağlıma gələn ilk versiya bu oldu ki, yəqin ki, bu qadının yoxa çıxması onun bu işi ilə bağlı ola bilər. Kimlərəsə borcu ola bilər, kimlərəsə ona borcu ola bilər. Amma mən onun ailəsində tamamilə başqa fikirlər işitdim. Məsələn, kamera qarşısında danışmasalar da bizə bildirdilər ki, bu qadın ümumiyyətlə o dərəcədə xəsus olub ki, evinə bir çörək belə almırmış. Məsələn, nə qədər belə qəribə səslənsə də, marşruddan düşəndə, avtobusdan düşəndə bu qadın pul vermirmiş və sürücünün etirazına belə fikir vermirmiş. Heç vaxt nəvələrini ən kiçik hədiyələrlə belə sevindirmirmiş. 14 otaqlı mənzildə yaşayırlar Gəncədə və orada bu qadın otağının qapısını bağlayır və heç kim otağa girə bilməz. Yəni, amma bu qadının adına heç nə yoxdur. Amma, məsələn, övladlarının, məsələn, Vüqarın danışığı, oğlunun danışığında deyir ki, anam düzdür, belə xəsisliyi olsa da, bəzi problemlərimizə bizə kömək eləyib. Amma, məsələn, qardaşı Etibar bəy tamam başqa fikirlər deyir. Deyir ki, qardaşı bacıya o qədər əl tutan, məsələn, hətta torpaq sayısı alıb qardaş bacılarının adına. Amma belə qəribə bir təzadlı fikirlər. Və biz Gəncəyə. Aydındır, Tərənə, bir dənə üzr istəyirəm. Etibar bəy, ümumiyyətlə, Sümbül xanım evdən çıxanda xəbər vermədi heç kimdən ki, hara gedir. Mikrofonu yaxın saxlayın. Mənlə, bacım Ofeliyanın
bizden danışıvardım. Dedi, mən oğlum Rüstəmi Bakı yola sallam. Ancak bugünkü gündə də baxıram ki, böyük oğlum. Onun yoldaşı da Rüstəm özü de səhv hərəkət edir. Deyir ki, bu tane balaca kardeşi deyir ki, Bakıya Rüstəm gəlmir. Onun o kapılarını da bağlamağı, onun haçarı bir dəqiqə bağlayıbdı, böyük oğlu bağlayıb, Rüstəm. Bir şey soruşacağım, Akif'lə 10 ildir ki münasibəti var da xanımın? Mən onu bu haqqəsat eşitmişəm. Mən çox vaxtı 31 ildir mən Rusiyada doğmuşam. Sən neçə vaxtı bilmirsən ki, bacının həyatında ikinci bir insan var və onlar bərabər yaşayır? Mən gələndən sonra bu yeznəm gildə, o biri bazım gildə otururduq, bir də gördüm ki, 25 gün bazım sümbüzdən gələr ki, dedi mən göy almışam, Gədəbəyə gedirəm. Mən ona kimi dedim ki, 26 gün mənim o biri bazımın, kətdə bizim Seyfəldə olanın qazidir. 26 onu gətirirlər, qılçalarını kəsiblər, birini dizdən aşağı, birini dizdən oxar. Dedim ki, ona kömək elə o bazına, gedən var, gələn var, kömək. A, tamam, o, sən kişi ilə bağlı bilmirsənsə, o zaman mikrofonu ver oğluna, zəhmət olmasa bir kəlmə ondan sonra soruşmaq istəyir. Yəni sən bacının yaşadığı həyat tərzindən xəbərin yoxdursa? Deyir, məlumatım yoxdur, 31 ildir Rusiyada yaşayın, bacımdan xəbərim yoxdur. Hə. Bacım kimdən oturur, kimdən durur, məlumatsız. Yox, mən bu axırın... Bu söhbətdə də bilmirsiniz bacının həyatında və oturduğu bir bəy var. Yox, gəlib gedirə bilə Azərbaycan, söhbət onda, ancaq mən gördüm ki, axırıncı günü 25-i mənlə danışıbdır, məndən bir də kətdəki bacımla. Danışıbdır ki... Təranə eşidirəm sənə, bir saniyə Təranənin sözü var, eşidirəm. Burada nəyə aydınlıq gətirmək istəyirəm? Deməli, bu qadın dekabrın 24-də gedib bazara. Onu sonuncu dəfə Gədəbəyin mərkəzi bazarında dekabrın 24-də görüblər. 25-də sonuncu dəfə qardaşı etibarla, bacısı Ofeliya ilə və hətta Vüqar dedi ki, mənlə belə danışıb. O vaxtdan sonra bu qadından səs səmir olmayıb və qəribədir ki, bu qadını axtarışa yanvarın 8-də veriblər. O da keçmiş gəlini, yəni oğlunun, Sümbül xanım, oğlunun keçmiş həyat yoldaşı polisə məlumat veribdir. Aydındır. Mənə maraqlıdır, qardaşdan götür telefon, mikrofonu zəhmət olmasa. Ananızla Akif bəy qeyri-rəsmi nigahdadılar da, bərabər. Yox. Hə. Yəni, kəfinləri yoxdur. Yəni. Hadi qeyri-rəsmi, qeyri-rəsmi, rəsmi deyildir. Bəs bu insanlar harada görüşürdülər? Yəni, evə mi gəlirdi Akif, yoxsa Akif gilə mi gedirdi? Yox, Akif ev tutmuşdu, kəndədə, kirədə. Və ananla bərabər orada yaşayırdı? Bəli, bəli. Ora getmisinizmi? İndi oradan çıxmışıq da, mən subay vaxtı ondan üçümüzdə bir yerdə olmuşuq. Mamamdır, Akifdir, mən yəni bir yerdə halvə edirdi, mən də. Tamam, anladım. Yəni ki, onların o tutduğu mənzilə getmisinizmi? Gədəbəyə, hə. Deyir, bir yaşamışam da orada, zaman mən bir başa düşdüm. O evdə yaşamışsınız siz də? Yox, Gədəbədə yox, kəndədə kirədə qalanda. Aha. Akif qalıb, mən qalmışam, mamam qalıb. Bir ailə kimi yaşayırlar da Zahar bəy. Aha, anladım. Akifin anası gedirlər, Gədəbəyli evini tanıyıram. Akif özü haradandı özü? Gədəbəylidir, Söyüdü kəndindəndir. Ailəsindən ayrılıb mı o? Bəli, bəli. Ayrılıbdır? Bəli, bəli. Aydındır. Onlara getmisiniz mi? Akif evindədir mi? Akif qaçıb gizlənib. Onun xəbərim yoxdur. Alın mikrofonu, zəhmət olmasın. Rəisin özünlə mən söhbət eləmişəm orada, bütün polislər də onu görüb 27-28 günü Sümbülü, Gədəbəydə. Çünki bu danışan, bunun uşaqları, Gəncədəki olanlar hamısı yalan danışır. Onun otaqlarını bağlayan iki otağı böyük oğlu bağlayıb, açarı əlindən alıb. Anası qaldı orada yatır gələndə. Gələndə bizə Seyfəldə mənim evimdə yatır. Bacımın evində yatır. Bəlkə indi bir. Mən başa düşmədim. Təranə xanım Gəncədə çəkdiyi oğlandan söhbət gedir, Vüqardan söhbət gedir. Vüqar ortancıl oğludur. O dörd otaqda bu dəqiqə Vüqar yaşayır. O iki otağını da böyük oğlu Rüstəm yaşayır. Hələ üzə də çıxmır. Bir aydır Rüstəm. Hə. O Akifi də mən ömrümdə gördüyüm birinci səfər. Seyfəli kəndində bündən 13-cü gündür. Gəldi Yeznəm gəlir. Başqa qonşumuzda Yeznəm var ora. Bacımdır. Sümbülü Gədəbəydə kim görüb? Gədəbəydə o Söyüdü kəndində görürlər. Bir də ki, mən orada bir kapitan var şöbədə. Ayın neçəsində? Ayın 27-28 günü. Dekabr. 25-də telefonu sönəndən sonra. Hə, 25-i onun axırı son zəngi olub. 25-dən sonra onun telefonuna zəng çatıb yoxsa yox? Yox. Onun telefonuna zəng çatmıbdı. Bir dənə mikrofon verin adama, adam danışsa, hə. Ondan alıb ona verib, bundan alıb buna verib, sonra, yəni bir dənə mikrofon Akif verin. Akif bugünlə 13-cü gündü, təzə mən orada polislərlə danışıb, söhbət eləndə, qatil dedi ki, onu niyə gəlmişdi ora, Akif gəlir ki, bizim kətdən sir yığmağa gəldi. Dedim, nəyin sirrini yığmağa gəlibdir? Bunlar kimdir dedim, Ayezinə, Cəmilə, sonra
Ofeliya. Nəsirli yığmağa gəlmiş Akif. Hə. Dedi ki, və Sümbüldən bir xəbər bilirsinizmi? Dedi, sən bilməlisən onu. Ma dedilər ki, yezəm. Babacım dedi ki, bu o Akif dedikləri bu olandı. Mən birin səfər həyatımda görürəm ki... Ay qardaş, bir dənə başım qarışdı, şişdi mənim. Bir saniyə, bir dənə qulaq asə. Təranə, sən orada içəridə olmuşsan da Sümbülü 28-də deyir görüblər şeydə. Yəni Qədəbəydə. Zaur bəy, mən bilmirəm o məlumatları onlar hardan əldə eləyiblər. Mən Qədəbəyin bazarında eşitdim ki, sonuncu dəfə orada dekabrın 24-də olub. Amma dekabrın 25-də bacısı ilə danışıb və deyib ki, mütləq 30-da olacaq. Çünki bacısının qazi oğlu ilə görüşmək üçün 30-da olmalı idi. Aydındır. Ayın 27-sində, ayın 27-sində Sümbülü orada gördüklərini deyirsiniz Qədəbəydə. Adam özü də Qədəbəylidir, Akif də, deyil mi? Bəli. Akif də Qədəbəydəndir. Hə. Akif özü ayın neçəsində gəlmişdi sizin yanınıza ki, mən səndən soruşmağa gəlmişəm? Bizim kəndə o gəlibdi ya 13-ü ya 14-ü. Kəndə gəlib mənim yeznəmin qapısına. Bizdə 3 nəfər orada olmuşuq. Belə deyək ki, dava ilə gəlmişdi ki, Sümbül hanı, yoxsa? Yox, 2 nəfər, 2 dənə oğlan xala. Biri bu Akif, biri də tanımadığım adamda gəldi belə. Biz parkonda durmuşuq, onlar da yerdə. Dedi ki, belə-belə, hələ onunla da bacımla nömrə aldı, yanımızda olamaz. Dedi, sabahda birisi gündə mən Gədəbəydən zəng gəlib sizə bir xəbər deyəcəm. O da budur, getdi. Adam nəyə gəlmişdi? Nə bilim, Sümbül itib nədir? Təzə ona kimdə, o yeznəm sual verdi ki, Akif, bəlkə bu kiməsə da pul verib, ya nədir, bir şey bilirsəmi? Sizə dedi, yox, dedi, mən 3 aydır sonra görmürəm, Sümbülü. 3 aydır ki, dedi, Sümbülü görmürəm. Akif, bu yeznəm də dedi, və mən dedi, səni bir ay heç yoxdur, bundan qabaq filan yerdə Gədəbəyin bazarında, nar satdığını filan kəsən. Gördünmü? Dedi, hə. Və dedi, niyə yalan danışırsan? Dedi, onda siz bana bir nömrə verin. Mən dedi, gedib ki, Gədəbəydə maraqlanacağım, görün Sümbülardadır. Bəs, sən nəsə demək istəyirdin sən bu? Zahar müəllim, mən 25-i özüm yığdım. Var mikrofon onda? Var onda mikrofon? 25-i özüm anamı yığdım. Mama, nədə sənə təsən? Dedi, yaxşım, sağ ol. Dedi ki, bir uşaqların səhət, mən düzürəm, ailəliyim, bir evladım var. 4-3 yaşında evladım var. Dedi, bir uşaqların səhətini eşidim. Verdim, danışdım. Dedi ki, mama, ki, xalam oğlu qazidir, ona yana gedirsən. Dedi, yaxşı, mənə görəndir, danışarsın, yaxşı. Ondan sonra mən ona əlaqə tutamadım. 27-si oldu, zəhət çatmadı. 28-si oldu, zəhət çatmadı, gözlədim. 31-si dedim ki, anamı tərbiyə edeyim də, bayramdır. Bayram demək olmaz, Allah şəhətlərimizə rəhmət eləsin. Bir anamı tərbiyə edeyim. Bizə heç çatmadı. Gözlədim. Siz ananız danışan ananız haradaydı? Gədəbəyə isə Gəncədə? Madrid Gədəbəyəyəm. Beşim var. Beşlərim bu. Yox, siz danışanın telefonun başında anan Gəncədə isə? Gədəbəyə. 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 Gədəbəyə kimin evində idi onda? Bazarda idi. Malım. Bazarda. Hə, deyə, malım. Bazar demişkən, gəlin bazardan bir sujetimiz var. İzləyək görək o bazarda nələr baş verib əslində. Qədəbəy rayonunun mərkəzi bazarındayıq. Dekabrın 24-ünü itkin düşdüyü deyilən Sümbül Rüstəmovanın axtarışı ilə bağlı gəlib çıxmışıq bura. Və hazırda bazarın mühafizəçisi Şahlar İbrahimovla söhbət edəcək Sümbül haqqında. Onun yeri bax, bura olub. Həmişə burada alver eləyirmiş. Şahlar bəy, sonuncu dəfə nə vaxt gördünüz Sümbül xanımı? Dekabrın 24-ü gəlib pul yığılmağa, o insan buradan qaçıb gedib, o gedişlə gedib. Bir daha məlumat alamadı. Bu yığılanda niyə qaçırdı ki? Yer pul verməmək üçün? Verməmək üçün. Bəli, yer pulu verməmək üçün o mallı qov gedirdi. Kiməsə ya tapşırıb gedirdi, yağırdı, bax ondan sonra gedib, sonra da görmürəm şey, gəlməyib adamdan. Heç siz belə eləyirdi? Hər bazar o formu eləyir, hər bazar. Deməli, bu mal dekabrın 24-dən qalıb? Bəli. Nə gətirib satırdı? Bəli, nəm, göy, zat, belə şeydər. Meyvə, tərəvəz? Bəli. İndi biz aça bilərik mi onun mallarını? Bəli. Açın da zəhmət olmasa. Hətta gördüyünüz kimi onun malları da xarab olub burada. Ümumiyyətlə onun mal dövriyyəsi necə idi? İndi var alverçi ki, onun mal dövriyyəsi genişdir. Var alıcı xırda... Sujetə biraz stop verin. Burada saxlayın. O xarab olmaq deyil, o ümumiyyətlə elə xarab maldır. Bu didilmiş parça... Necə onun yeridir? Mən özüm getmişəm, o bazar işlədən adam, çünki o qıraqda o nar satmışdır.
Bura onun yeridir. Atam nardan da alabilir şeyler. Akif nar satırdı Zahir Bey. Akif nar satırdı dediniz. Siz dediniz ki Akif Bey nar satırdı. Akif başka adamla nar satır. Benim sümdür. Vekil Akif'in nar satırdı. Ya bu ne boşa düşmedim. Siz bayaktan ya diyorsunuz ki ben dağılmış, o adamı hiç ümumiyyətə görməmişəm. Çiğnənmiş, parçalanmış. Zahir bir dəqiqə çok özür istəyirəm. Bayaktan deyir ki müəllim, mən ümumiyyətə hiç görməmişəm. Yaşadığı həyat tərzindən xəbərim yoxdur. Mənim bacım kim? Kısa bir reklamlarımız var. Aha, tamam sen 31 ildir sen hiç onun aile var bir şey söyleyeyim sana. Bacına. 31 yıl Rusya'da bana olmuşsan. Ay kardeş sen onun birden ikiye pazarına gitmişsen o dayandığı yere gitmişsen. Sen onun pazarda oturup sattığı yere gitmişsen birden ikiye. Gitmişim. Ne var? Ben de olmuşum orada bu. Çekil. Ondan kabahtan söhbet gedir. Aça bilərik mi onu mallarını? Açın da zəhmət olmasa. Hətta gördüyünüz kimi onun mallar da xarab olub burada. Ümumiyyətlə onun mal dövriyyəsi necə idi? İndi var alverçi onun mal dövriyyəsi genişdi. Var alıcı xırda xuruş satı. Belə genişliyi yox idi onun. Baxırdın bir də gördün axşam tərəfinə düşürdü. Haradansa göz-göy əfsat turlanqıları yığıb seçib qov satırdı. Borçlu olduq adamlar var. Mən belə sular yardım ki, dəyin darançılardan hasılı deyənlərin. Nə qədər misə yer pul ödüyürdü? 3 manat, 4 manat belə. Onu da vermək istəmirdi? Yox, ona da görəcə qaçırdı. Elə olurdu ki, məsələn, gəlib mallarını burada qoydu, amma gəlmirdi, xarab olurdu. Bəli, gelirdi, xarab olurdu, yayınışlı vaxtlarına düşürdü, ilənə momentici götürüb biz məcbur olub turluyurdu. Çox belə təkrar olunurdu yoxsa? Bəli, çox olur, belə şeylər çox olur. Çox adam gəlirdi burada. Kızlar var idi, bir kız var idi, gəlin var idi yanında. Neçə yaş olardı o gəlin? O gəlinin olardı da bir 30-35 belə. O qadın nə edir ki, onun yanında bir yerə gəlib otururdu burada, kömək eləyirdi. İndi nəsə adını biz burada satırdıq. Onlar da burada satırdı. Necə görünüşü vardı o qadının? O qadının dolu belə göçə bir gəlin idi. Lamiyə demirdi ona? Vallahi bilmirəm. Həmişə ondan gəlirdi yoxsa son vaxtlar görürdün? Elə mən son vaxtlar son vaxtda görürdüm, gəlirdi. Sonra kim oturdu yanında? Sonra da indi bu qadınla həm kişi gəlirdi. Elə razı-razı kişilər gəlirdi. Müxtəlif adamlar gəlirdi. Müxtəliflər, hə. Məsələn, nə gətirib satırdı? Ancaq göy. Göy göyərdi? Hə, göy göyərdi. Mən orada narda gördüm, ona görə deyirəm. Yox, narı buralardan alırdı. Birdən gördüm, biri kimsə də sata bilmir, götürürdü, buna verirdi, elə belə. Gələsət, dəmir dümür yığırdı, dəmin yazığı gəlirdi, verirdi. Biraz da ki, şeydi, axır vaxtlar gördün ki, özünü belə yüngül kimi aparırdı. Yəni psixoloji problemləri var idi. Ola, bir də gördün, qışqırırdı alıcıya. Almasan qaldırıb, çırpırdı yerə. Almasan alma. Yanında adamlar olurdu, yoxsa həmişə tək olurdu? Tək olurdu. Kasıb adam idi. Dana nətər belə geyimi, kezimi, məni kimi yetim sifatında bir şey yok, belə. Beləliklə, Qədəbə rayonunun mərkəzi bazarında sonuncu dəfə 57 yaşlı Sümbül Rüstəmovanı dekabrın 24-də görüblər və onun iş yoldaşlarının, alverçilərin dediyinə görə xırda alverlə məşğul olmuş və çox vaxtda yer pulunu ödəməmək üçün yayınırmış. Qadının başına nə gəldi? O sonuncu dəfə bu bazardan sonra hara getdi? Bax, bunu bizimlə sən araşdıracaq. Bəli, bizimlə sən araşdırmağa çalışır. Araşdırmağa çalışır. Ya, mənim diqqətimi tamam başqa bir istiqamətə getdi. O dağın başında, o qarda, çovğunda, o niyə o formadadır ki? O boyda Qədəbə nəyə görə belə bir, o cəmaat soyuqda, çovğunda, olmazmı bir yer tikilsin, insanlar onun altında dayansınlar və orada bazarlıq eləsinlər? Bilmirəm, o ev, o binalar nədir? Bəzən insanlar o tikilmiş yerlərdə yox, çıxardılar, dağ göz qabağında qoymağa qoyurlar. Mikrof, yəni, belə də olur. Mikrof. Yəni, təbii ki, yəni, belə bu dərəcədə də olmaz ki, axı da. İndi, Qədəbəydi, gözəl bir yerdi. Təzə köçürülüb, amma bu formada da belə olmaz axı da. Bu nə cür bazardır? Yəni, öz başlarda belə bazar pul yığırlarsa, orada bir çərət yaradırma olur. Yəni, yer pulu almağa 3 manat almaq olur, amma adamlar belə şəraitdə bazar mı olar? Yəni, insanlar bir tikilsin də ora, bir insana hər şey bir tərəfə. Yəni, azından sümbül axtarırıq, sümbül başqa, amma sümbüldən də əlavə bir məqam da var da. Bu insanlar o soyuqda, palçığın içərisində, o buzun satılan üstündə. Satılan və hamısı, ərzaqdır, ərzaq bazar olar. Pul yığmamağın, pul verməmənin dəfələr söylədi. Ha. Amma oradakı mikrofon, natəmizi dilə gətirən olmadı. Aydındır. Demək,
Sümbül oğlanları ilə mən belə başa düşürəm ki, yaxşı münasibəti olmayıbdır. Elədir, elədir. Bundan sonra. Bir dənə sizdən başqa. Bəli. Gəlinləri ilə. Hətta sən dəfələrlə istəmirsən ki, o gəlsin sənin yanında qalsın. Bax, mərak sən burada qaynana evində qalırsan. Bəli. İstəmirsən ki, gəlsin burada qalsın. Yanında qalsın, getməsin də. Gəlmədi. Yazıq adamdır. Ürəyim ağrıyır mən onu. Əllərinə baxıram, əlləri qabardırım. Ana, getmə. Yanında qal, mən sənə baxıram. İndi hal-hazırda ananızın saçları qısadır mən bildiyim qədərini. Bu şəkil çoxdankı şəkildir. O, mən o altındayım, mən çəkmişəm, oğlum da böyründədir. Nə vaxt çəkilib bu şəkil? O şəkil... Keçən ildə, 2019-da. 2020 idi keçən. O bir sil. Hə. 19-cu yəqin. 2019-cu ildə. Bəli, bəli. Adımda getmişdim. İndi saçı kəsikdir. Bəli, bəli. Yeri gəlmişkən, birazdan böyük bir görüş olacaq. Mütləq izləyim proqramımızı. Bir də Zuhar bəy, mən istəyirəm ki, anamı sağ istəyirəm. Zaten herkes onu istiyor. Sen beni maraqlandıran başka bir sualdır. Ananın... Anam, üzül istedim, faydama göre. Anam bacılarına da yaşılık edir, kardeşlerine de yaşılık edir. Biz de söz falan bakıyoruz. Ama bazılar bakan müdür dedi ki onun son zamanında psikolojide problemler vardı. 9 yıl mektep yapıp kendisi 3 ömürler mektep, 1 ömürler mektep deyirdiler. Orada büyümüşüm ben. 9 il. İnternatda? Bəli, bəli. Anam gəlirdi, amma baş çəkib gedirdi. Səni niyə ayırmışdı ki? Bəli. Səni niyə ayırmışdı ki, ölkə oğlu? Anam o vaxtdan işləyəndi. Mən də küçələrdə qalmışdım, yəni balada uşaq idim. Qalmırdı. Balada uşaq idim, qalmırdı. Amma o iki qardaşını yanında saxladı. Hə, onun yanında saxlayıb. Onlar da biri maşın... Təkər qaraldı. Onlar da şey olub da, yəni, başlayalım. Onlar da əziyyət çəkib, biri rəşqi satıb. Mən bir o qarşım rəşqi satanda, poezin soqlantını çəkəndə, şey, gicdahına deyib, sinirləri pozdurdu, onu əsgər aparamadılar. Mən də ikinci qrup əlləm, yəni, skolyozum var, parokum var, serekozum var. 2005-də mən yox, xəstə tapdım. Əlilər yox. Həmənə gəldi məndə. Amma şahlıqdan yox idi. Bir də 3 ay bundan qabaq mən gətirdim yanıma. Dedim, ana, getmə də, qal yanımda. Nəvələ oyna, başını qal, işləmə. Sən işləmək lazım deyil. Qalma. Yox, mən balalarımı bıraxamıram, gedirəm. Dedim, özümdür. Hansı ki, onunla bir yerləşir, iki qardaşından gedir, söhbəzlər və. Hə, bəli, bəli. Hansı ki, siz körpələr evində böyümüşsünüz? İnternatda. İnternatda. Sonra mənim peşə məktəbində qoydular, dərəziliyi. Amma o qardaşlarına sahib çıxdı. Bəli, bəli. Amma siz sahib çıxmaq, siz onun yanınıza gətirməyə mücadilə edin. Yox, mən onun yanına yanında qalmışam, o məktəb qutardım. Yox, sahib çıxmadı demək. Mən istəyirəm ki, tamam, mən istəyirəm ki, Akif ortalığa çıxsın. Çünki Akif nə qədər ortaya çıxmasa, biz bu şeylərin üstünü tam olaraq aça bilməyəcəyik. Akif Lamiyə. Nə onun ölüsü, nə dirisi tapılmayacaq. Məncə də. Bir dənə o nəsildə, o şeydə əziyyət çəkəm, bundan mənə. Ən azından Zahir bəy, hüquq mühafizə orqanları burada səhvlənə... Onun ümumiyyətlə Gədəbəydə borc verməsini Akif dedi sizə. Şəmkinin Seyfəli kəndində. Seyfəli kəndində, Akif dedi. Nə dedi? Mən hələ qardaşı, oğlanları bilmir. Nə qədər borç verir? Deyə, 4000-mi, 4500-mi kiməsə bizim Seyfəli kəndində pul verirdi. O da, mən belə düşünməm ki, bunun öz pulu döyülür. Göynün o pulu qazana bilməz ki. Yaxşı, bazardakı piştaxtaya 7 manat borcunu vermir, Seyfəli kəndində 4500 manat pul verir. O kimdənsə də bəlkə pul alıb, daimi məhlə aldı. O verdiyə adam var, o da harisə bir 3 il bundan qalıb mikroftop salıbdı. Kim? Kimə ki pul verir və bu? 4500-ə? Ola bilər də, bir-iki üçün ödəmə verə bilər, sonra yavaş-yavaş ödəmə. O kim imiş ki? Nə problem? Akif qatı deyir ki, deyir, bir dənə gəldi orada, mənlə yox, o yerdənlə, bazımla söhbət edir. Hələ onlardan da nömrə aldı ki, mən sizə zəng eləyirəm, dedim örgən. O da söylədi ki, onu, dedi, belə-belə, dedi, bir dənə ölüb eləyirəm, güya Sümbül Akifə deyir ki, Güya mən ölüb eləyərəm mənə. Yaxşı, birinci deyirsən ki, Seyfəli kəndindən kiməsə 4500 borç verirsə, orada deyirsən ki, həmin adam raf alıqdır.
kimə səni bilmiriksə, raf aldığını hardan bilir? O kiməsə pul verib, o alıbdı maşını. Az deyirsən, kiməsə veribdir. O kimə alıbdı o rafı? Yaxşı, birinci deyirsən, tanımıram, kiməsə verib. Sonra deyirsən ki, raf alıb həmin adam. Yox, onu tanımıram, yox. Akibi mən tanımırdım. Kim olduğunu, nətidir. Hələ ömrümdə birin səbər görmüşəm. Əzizim, az öncə sən söylədin ki, Seyfəli kəndindən kiməsə 4500 manat pul veribdi. Və həmin adam da raf alıbdı. Kiməsədir, tanımırıqsa, raf aldığını haradan bilir? Kiməsə də bu adam pul verib. Zahir bəy, mən bir ifadə söyləyim də. Bu günləri Akiflə Laməyən adı bir insanın itkisində adı hallanır. Ya ölməsində, ya yoxa çıxmasında adı hallanır. Ən azından o iki nəfər, Laməyə xanım kimsə Laməyə, Akif bəy kimsə Akif, çıxıb efirə deməlidir ki, qardaşı, mənim adımı o itkin üçün adam adını yanında hallandırmayın. Ona görə onlar hökmən bizdə nə qədər saxlamadılar. Zahir bəy. Mütləq şəkildə, mən düşünürəm ki, Akiflə Laməyənin burada böyük bir mənada, məsələn, rolları var. Yəni, ən azı adamlardan, Akif bəydən buradan səslənirik ki, əgər mümkündürsə, bizlə əlaqə saxlasınlar. Akifin nömrəsi var mı sizdə? Həqiqət söyləyəsin, ən azından bir tələb məlumat getməsin. Yox, yox, yox. 10 il Akif ananızla bərabər yaşayır və siz Gəncədə gedib Akif ananız və siz bərabər bir evdə yaşayırsınız, amma sizdə Akifin nömrəsi yox. Var, dəyişibdir də, yəni nömrəsini bilmirəm, dəyişib. Polislər də, deyirdən gelir o nömrəsini... Bu itkidən sonra dəyişdi nömrəni? Yox, mən bizə çatmıyor. Ananız nə vaxtsa belə bir hərəkət edib mi, gedib gəlməsin? Yox, yox, yox. İlk dəfədir? İlk dəfədir. Bir gündən, iki gündən artıq o kiməsə zəng gelirdi, ya baxına, ya da... Ya bu bir gündə, iki gündə adam harada qalırdı, harada yaşayıb? Yəndə kətdə qalırdı, qalaşıqda, başlıcıldə. Evə də gəlirdi mən evdə olanda gəlirdi. Mən bir şey sorayım, ananız ümumiyyətlə özünə qəst edə bilər? Yox, elə adam deyil. Niyə yox deyirik ki, bir ağızdan? Amma dedim, psixoloji durumda biraz problemlər var, üstü adına problemlər var, pul yığan oğlan soruşdur. Bəlkə onun üstündə pul olduğunu Akif hardan bilirdi ki, onun 4500 manat pulu var? O pazarı işlədən adama mən dedim ki, ay emin, orada görsədən, filan nədir, ay emin, bu belə, dedi o pasiyanı dedi, bura gələndə, Akif böyründə olurdu bu adamın. Akif sizə dedi ki, onun 4500 pulu var idi, borç verdi Seyfəliyə. Hə, güya sümbüldü ona deyir ki... Nə zaman olubdur? Mən ölüb eləyərəm, ölüb eləyərəm. Mənim o pulumu alıb uşaqlarıma verərsən. Akifə deyib. Hə, Akif eləyib. Mənə Akif vəsiyyət edib bu. Niyə ölmək haqqında fikirləşirdi ki, sümbüldü? Hə, bilim, daha onu bilmirəm, orası. Akif belə dedi bizə, bazımdan... Yaxşı, uşaqlarına pul verən içi elə əvvəlcədən verərdi. Niyə Akifə deyirdi ki, Akif mən ölsəm, mən pulumu filan kəsdən al, gətir verməyəm uşaqlarına. Yardım verəndən sonra fikirləşirlər mi? Mən elə şey, məllim. Bəlkə deyib ki, mən ölsəm, eləsəm, məcbur o adamdan o pulu al, məndən sonra balalarıma ver. Mən bunu belə düşünə bilirəm. Mən elə başa çürəm, yəni, orası sələmə də verə bilər. Ola bilsin ki, verib adam qaytarmayıb. O da Akifə deyib ki, Akif, mən olmaram, amma bu Hə, şahidim sənsən, mən olmasam da bu pulu al, ver mənim balalarıma. İndi Akif çıxmalıdır, bunların yalan və düz söyləməlidir, sübut eləməlidir. Həm də belə çıxır ki, qadın... Akifə inanır. Akifə daha çox inanır. Bəli. Ən azından vəsiyyətən onu eləyib, qardaşını eləməyib. Çünki qardaşına demir, bacısına demir, balalarına demir. 4500 rayon yerində zahibə, çox ciddi puldur. Nəinki rayon yerində, ilə Bakıda da, nə az... Yox, indir mən... Bu günlər rayon yerində daha çox ciddi puldur. Tamam, biz bunu araşdırırıq və araşdıracaq sonuna qədər. Cəmilə xanım buradadır. Cəmilə xanımla biz davam edəcəyik onsuz da. Çünki mən sənə söz vermişəm, Pərviz. Əməkdaşlarımız bir yerə getdilər. Faik, gəl bura, gəl. Gəl. Gəl, dayan burada. Xoş gəldin. Keçmiş döyüşçü, qazi, xoş gəlmişsən. Mən sənə söz vermişəm. O məqamları mən sənə göstərəcəm. Biz sənlə bərabər ananıza, anana tərəf gedən yol hardadır, sonra qədər gedəcəyik. 21 il yox, 23 il yox, 230 ildə keçmiş olsa. Bu məsələnin üstü açılmalıdır. Açılacaq da. Açılacaq da. Və bir ünvan var. Cəmilə xanım, sən oranı çox yaxşı tanıyırsan. Biz orada gedəcəyik, proqramdan həmən sonra. Sənlə gedəcəyik. Çəkiliş qrupu ilə gedəcəyik. Mirvan. Əyləş, əyləş. Mikrofonu ehtiyacıqdır. Əyləş. Sabaha qədər səndən səbr istəyirəm. Sabaha qədər. Onsuz da 25 ildir səbr edirsən.
Bir 25 saatte dözək. Tamam. Faik, hoş geldiniz. Necəsiz? Çok sağ olun, yaxşıyam. Həyəcan var. Niye? Ama sizin heyecanlarınız hamısı mənə keçib. Mən program başlayandan havalardayım, göydəyim, hələ ki düşə bilməmişəm. Biraz təzgim fırladı bir bağlaca. İnşallah keçər yəqin ki. Ama yaxşıyam, düzəlirəm. Yavaş yavaş düzəlirəm. Allah köməyiniz olsun. Deməli 19 il bundan qabaq sən nə idi adamın adı? Etibar. Etibarla harada? Qubatlı rayonunda. Qubatlıda. Döyüşlü olmuşsunuz. Döyüşmüşsünüz. 19 ildə adamı görmürsən. Dişinə güllə girməyindən xatırlayırsan. Ki dişinə güllə girmiş. Yalnız onu bilirsən. Ad, soyad bilmir, ata adını bilmir, heç nəyi bilmir. Bircədən onu xatırlayır ki güllə dişinə girmişdi. Gəl görək o diş qalır mı yoxsa yox? Ha? Baxaq görək o diş qalır mı yoxsa yox? On dokuz ildən sonra! Yoksa həmin kimi, həmin dişdi. Qalır, baxın. Bir dən yaxından göstərin. Bir dən göstər belə o güllənin girdiyi. Bir dənə o detaldan tapdıq biz etibarı. Ki güllə o qədər uzaq məsafədən atılır ki, gəlir-gəlir onun ağzına deyəndə, hə, orada ilişir, qalır. Mikrofonu götür, zəhmət olmasın. Yox, əslində uzaq məsafə deyildi. Döyüş çox yaxından gedirdi. Bir neçə metrikdə. Meşeydi. Onda sənin dişin möhkəm olubdu. Yox. Pulya 5.45 idi. Meşidə ağaçlara dəyib istiqamət dəyişmişdi. Hə, dəyib istiqamət dəyişmişdi və gəldi belə. Bəli. Biz 92-ci ilin səhv eləməsəm sentyabrın 12-si gecə yatdıq. 13-cü günü idi. Səhv eləməsəm. Bir dənə onları tarixini unudaram. Səhər döyüşə getdik. Döyüşə gedən zaman təzə gəlin paltar alabola paltar məndə idi. Sizsiniz, ikinizsiniz. Bu soldakı mənim, sağdakı Faiqdir. İkinizsiniz. 19 il deyib bir-birinizi. Komandirimizin oğludur. Komandirinizin. Son ana qədər Qubatlıda oldular. Onu görmüsünüz neçə illərdir yoxsa? Dünyasını dəyişib kim? Dünyasını dəyişibdi. O uşaq. Allah rəhmət eləsin. Bəli, 2002-2003-cü ildir. Bu yox. Qardaşı bəli. Ha. Axıra kimi bizdən bir yerdə oldular bunlar. Maşallah. Nə istər keçirtdiniz Faiq? Maraqlıdır. Vaxtımız çox azdı. Bağlanacaq indi program. Program bağlanacaq nə idi ya? Bitəcək program. Faiqdən biz çox uğurlu əməliyyatlarda, döyüşlərdə olmuşuq. Uzun bir söhbət. Maşallah olsun. Bir-birinizə deyəcəyiniz çox şeylər var. Faiq, siz də alın mikrofonu, bir ürək sözlərinizi deyin, eşidək. Zahar müəllim, sizlərə çox təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram hə, doğrudan da sizlərə. Qardaş, nə istəyirsən? Qızının gözü düzəlir, qaraciyərin düzəlir, arzuların yerinə yetir 19 ildən sonra etibarı tapdıq gətirdik sənin üçün. Başqa nə istəyiniz var? 19 il. Sizin verilişdən sonra Litvadan bana zəng vurdular ki, sən axtarırlar. Mənim heç xəbərim yoxdur. Doğrudan deyirsən? Sumqayıtdan sizi axtarırdılar, zəngvurdular, düşə bilməyirdilər sizə. Səbəbkar aması bir nəfərdir. Bəli. O da sənin qızın. Eşq olsun. Sabah qədər deyirik. Sabah davam eləyəcəyik. Sümbülün axtarışındayıq. Sevdanın axtarışındayıq. Və Mehribanın iki qızının artıq izindəyik. İki qız. Doğrudanmı onlar erməni ailəsinə övladlığa verilmişdi? Doğrudanmı onlar bir tanınmaza bilinməzə amma bir düşmənin ailəsində böyüdü. Doğrudan mı bu şeylər baş verdi? Sabah daha ətraflı biləcəksiniz sabaha qədər.